Salam değerli müştəriler, hamınızı hoş gördük. Sizleri Binə qəsəbəsində, türmənin arxası adlanan yerdə, yola, yaxın bir ərazidə, iki sopda dikilmiş, bir super evlən tanış edəcəm. Daxil olub həyata. Belə qəşəm bir dənə həyatımız var. Bir maşın daxil ola bilən həyat və həyatda gözəl bir kukla. Super də super bir yerdir. Bu onun kuklası. Yani hayatta yayda oturup samovar çay içmeye, her hansı bir şey eləmə super bir yerdir. Daxil olunub sanitar qovşağına. Bu onun hamamı. Köşkün zövblə işlənmiş hamam. Şəxsi evdir, padmüsnoy. Burada duş kabinet içində yer var. Ev hal-hazırda yaşayış deyirdi. Bu da tuvaleti. Daxil olunub evə. Üç taş kürsülüdür. Daxil olan kimi bir dənə də mətbəx buradadır. Qış mətbəxi. Son tamamlanma işləri gedir, amma gördüyünüz kimi, baxın, qəşəng zövqlü kafellər vurulub, qəşəng superdir, yəni bir sözlə, superdir. Belə gümüş bir zalımız var, qonaq otağı. Görsün, əzizlər, yəşəng böyümüş bir zaldır, zalın sağ tərəfində dedisk otağıdır. Yəşəng, xudmanı xırda bir dedisk otağıdır. Və digər bir yataq otağımız. 5-6-ya bir əndədə də yataq otağı. Gördüyünüz kimi, əziz dəyərli izləyicilərimiz, yekə bir otaqdır. 5-kən bir otaqdır. Çox genişdir. Və digər bir otağımız. Bu da 5-6-ya bu, belə bir şeydir. Tam hazır otaqdır. Dəyərli müştərilərimiz, bu evin qiyməti 55 min manata satışa çıxdı. Real alıcı olsa, yenə də endirimimiz var. Təşəkkürlər.